Sizi sağlamlıq rubrikamızda salamlayırıq. Yaxşı əhval-ruhiyyə sağlam bədəndən başlayır. Mən Sona sizə kömək edəcək faydalı məsləhətləri bölüşəcəyəm. Müqəddəs kitab deyir: sözlərini tapıb yedim. Sözlərin mənə sevinç və ürəyimə şadlıq gətirdi. Salam əziz dinləyicilər. Sizi yenidən təbiətin heyrətamiz bir möcüzəsini kəşf etməyə dəvət edirəm. Bugünkü mövzumuz əncir haqqında olacaq. Əncir sadəcə dadlı bir meyvə deyil, o həm də tarix boyunca müqəddəs kitabların, qədim mədəniyyətlərin və sağlam qidalanmanın ayrılmaz hissəsi olub. Deyirlər ki, qədim dövrlərdə insanın ilk geyimi belə əncir yarpağından olub. Bu meyvə minilliklər boyu hikmətin, bolluğun və müdrikliyin simvoluna çevrilib. Əncirin vətəni yaxın şərq hesab olunur. Onun becərilməsinə dair ən qədim izlər Mesopotamiya və Misirdə aşkarlanıb. Maraqlıdır ki, qədim Misirlilər onu ölümlə həyat arasında körpü hesab edirdilər və mumiyaların yanına qoyurdular. Hətta müqəddəs kitabda da əncir ağacı dəfələrlə qeyd olunur. İsa Məsihin əncir ağacı ilə olan məşhur misalı buna nümunədir. İndi isə gəlin bu möcüzəvi meyvənin sağlamlıq üçün müsbət və mənfi cəhətlərinə nəzər salaq. Birinci müsbət xüsusiyyəti ondan ibarətdir ki, o liflə zəngindir. Əncir bağırsaq fəaliyyətini yaxşılaşdırır, qəbzliyi aradan qaldırır. İkinci, o təzyiqi tənzimləyir. Kaliumla zəngin olan əncir qan təzyiqini balansda saxlayır. 3. O güclü antioksidant mənbəyidir. Əncir hüceyrə yaşlanmasının qarşısını alır. 4. O qan şəkərini nizamlayır. Xüsusilə təzə əncir bu baxımdan faydalıdır. 5. O sümük sağlamlığına dəstək olur. Çünki kalsium və maqneziumla zəngindir. Və sonuncu, o immuniteti gücləndirir. Vitamin C, B6 və mis tərkibli bu meyvə orqanizmin müdafiəsini artırır. Amma bununla yanaşı, gəlin bir neçə mənfi xüsusiyyətlərinə də nəzər salaq. Birinci, onun şəkər tərkibi yüksəkdir. Diabet xəstələri üçün diqqətlə istehlak edilməlidir. İkinci, həddindən artıq yemək ishal yarada bilər. 3. Quru əncirin kalori miqdarı yüksəkdir. Arıqlamaq istəyənlər üçün məhdudiyyət bu məsələdə vacibdir. 4. Ağızda yara və həssaslığa səbəb ola bilər. Xüsusilə təzə əncirin lət hissəsi bəzi insanlarda ağız içində narahatlıq yarada bilər. 4. Allerji riski var. Nadir olsa da bəzi insanlarda allerjik reaksiya verə bilər. Və sonuncu, qan laxtalanmasına təsir edə bilər. Əgər qan durulaşdırıcı dərman qəbul edilirsə, həkim məsləhəti vacibdir. Nəticə olaraq əncir həm fiziki, həm də ruhani həyatımızda dərin mənalar daşıyan bir meyvədir. Onun içindəki ləzzət, fayda və tarix bizi həm sağlamlığa, həm də düşüncəyə aparır. Amma hər şeydə olduğu kimi ölçü vacibdir. Təbii nemətləri düzgün tanıyıb, düzgün istifadə etdikdə onlardan həm bədənimiz, həm də ruhumuz bəhrələnər. Sonda unutmayın ki, Allahın bizə verdiyi nemətlər içində ən gözəli sağlamlıqdır. Onu qoruyaq, qiymətini bilək və şükranlıqla yaşayaq. Bizi izləməyi unutmayın və növbəti görüşümüzdə görüşənədək